Dünyada hər il 100 milyonlarla insan qrip virusundan əziyyət çəkir. Bəs bu xəstəliyin əlamətləri hansılardır? Bu barədə televiziyamızın müsahibəsində terapevt Nigar İsayeva məlumat verib. Bu da xəstələrdə özünü tərləmə, yüksək hərarət, titrətmə, bəlğəm ifrazının yaranması ilə göstərir. Bəs bu xəstəlikdən necə qorunmaq olar? Sakinlərin nəzərinə çatdırıram ki, mövsuma uyğun geyinmək lazımdır. Virusla yoluxmuş xəstələrdən, yəni əsasən də qrip virusu ilə, yəni digər viruslarla yoluxmuş xəstələrlə təmasdan uzaq olmalıdırlar. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.